Polat Alemdar'a inanmayanlar var idi. Bizim bir tane komandir var. Polkovnik Ələkbərov Babək. Qəhrəmancasına döyüşürdü. Yani bir tapanca ilə branjletsiz, kaskasız, silahsız. Çox istəyirəm ki, onun kimi adamı yani Azərbaycan tanımaq, tanısın. Babək Ələkbərov Mürsəl oğlu 1987-ci il 24 dekabrda Abşeron rayonu Zeyranbatan qəsəbəsindən anadan olmuşam. Həmin qəsəbədə 9-cu sinifə qədər orta məktəbi bitirdikdən sonra əsası 1971-ci ildə Ulu Öndər İdarəliyev tərəfindən qoyulmuş Cəmşir Naxçıvanski Qadın Hərbi Liseyə 2003-cü ildə daxil olmuşam. Həmin liseyi 2006-cı ildə bitirdikdən sonra Milli Təhlükəsizlik Nazirliyinin Heydər Əliyev adına Akademiyasının Sərhəd Qoşunları Fakültəsinə daxil olmuşam və 2010-cu ildə həmin Akademiyanı bitirmişəm. Leytant hərbi rütbəsi aldıqdan sonra Dövlət Sərhəd Xidmətinin Çevik Hərəkət Bölmələrinin birində tam komandiri vəzifəsində çalışmışam. Həm cüssəsi ilə, yerişi ilə, hərəkətləri ilə, qətiyyəti ilə, intizamı ilə həqiqətən bizlərdə bir belə deyək də bir kumir olacaq, bir örnək olacaq zabit keyfiyyətlərini aşılayırdı. Hər zaman öz biliklərini, öz bacarığını, öz təcrübəsini bizə aşılayırdı seçim kurslarında. Seçim kurslarını müvəffəqiyyətlə bitirdikdən sonra bilavasitə cənab polkovnikin xidmət etdiyi bölmədə xidmət edirdik. Əvvəlcə bizim qrup komandirimiz, sonra bölmə rəisimiz, daha sonra isə müxtəlif rəhbər vəzifələrdə, hətta komandir müavini vəzifəsinə qədər bizim rəhbərimiz olmuşdu döyüş əməliyyatlarına qədər. Bizim Dövlət Sərhəd Xidmətinin rəhbərliyinin bilavasitə bu təlimlərə qoşulması bizim fiziki hazırlığımızın yoxlanılması, dözümünün yoxlanılmasına gətirib çıxardırdı və biz özümüzə daha da, təbii ki, buna görə daha da məsuliyyət hiss edirdik, daha da təlimlərimizə ciddi yanaşırdı. Tam general polkovnik, əmrinizə uyğun olaraq ikinci istiqamətdə düşmə postları tamamilə götürülmüşdür. Mərcə etdim, polkovnik Ələkbərov. Xoş gəlmişsiniz. Sağ ol. Biz əməliyyatlara cəlb olunarkən, o bizə həm döyüş meydanında qardaş, həm də komandir kimi daima yol göstərib, müəyyən tapşıqların icrasında bizə hər cür köməkliyi göstərir. Maraqlı məqamlardan biri odur ki, polkovnik Babək Ələkbərov, bir komandir kimin həmişə şəxsiyyəti ilə birlikdə öndə hərəkət edirdi. Həm Hadrut əməliyyatında, həm Zəngilan şəhərinin azad olunmasında, o cümlədən Xudafərin körpüsü və ətraf ərazilərin düşməndən azad olunması əməliyyatlarına bilavasitə özü rəhbərliyi etməklə yanaşı, həm də tapşırığı icra edən qrupların ən önündə hərəkət edib, hər zaman önündə gedib. Düşmən tərəfindən olan atışlar çox güclü idi. Qruplar posta girərək yaxın artıq bir anlıq gəldim, dedim ki, bəlkə bəsdir də, yəni çox açıqda durmuşsunuz. Dedi, yox. Yəni, bu insan heç bir şeydən bir qram qorxun və yaxud da ki, çəkinmək heç bir şey yoxdur. Çox soyuqqanlı insandır. Döyüşdə hətta gedəndə öndə gedirdi. Əslinə qalsanda rəhbər heyətidir. Yəni, o seçə bilərdi ki, arxada otursun, oradan idarə versin, koordinatları versin, qruplar, qrupumuz irəlləsin. Ancaq yox,
əldə silah öndə, ən öndə gedirdi. Göstəriş aldım ki, artıq xəritədə də baxırdım, Xudafərin körpüsü istiqamətinə həmin koordinatını çıxartdıq və tapşırıq oldu ki, həmin o istiqamətdən Cənab Ali Başkomandana oradan raporta məruz olursun, ərazinin azad edilməsi. Biz özümüz Xudafərin körpüsü istiqamətinə yönəltdik. Orada təmizləmə işləri apardıq. Ərazi tam təmizləndikdən sonra Cənab Ali Başkomandana oradan raporta məruz etmə şərəfi məhz mənə qismət oldu. Cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq məruz edirəm ki, Xudafərin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Düşmənin müəyyən bir mövqeləri artıq bizim yuxarı nəzarət etdiyimiz mövqelərdən atəşə tutuldu və həqiqətən də 2-3 maşın bir istiqamətdə, 3 maşın bir istiqamətdə geri çəkilməyini şahidi olduq və daha sonra Zəngilan şəhərinə tam olaraq girdik, təmizləmə əməliyyatını keçirdik. Ondan sonra 14 qrup, bayaqlar qeyd etdiyim kimi, elə həmin qrup var ki, Zəngilan şəhərinin ətrafında bütün təpəliklərdən, dağlardan istifadə edərək Zəngilan şəhərinin müdafiəsini yaratdıq. Ali Başkomandan, əmrinizə uyğun olaraq mövzu edirəm ki, Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. 24 saat ərzində artıq biz Zəngilanın əsas girişində körpünün tam olaraq yanına gəldik. Bu sevindirici bir haldır, çünki Zəngilan şəhərinin işğaldan azad olunması bu 44 günlük müharibədə ən iti sürətli əməliyyat kimi yadda qaldı. Xüsusilə də Babək Rəşbərovuna xidmət etmək mənim üçün çox şərəflidir. Hər birimizin arzusuydu bu 30 illik həsrətə son qoymaq, döyüşmək. Ancaq o xüsusi bir intonasiya ilə vurğulurdu hər zaman. Öz fikirlərini ifadə edirdi. Onun o qətiyyəti, onun döyüş meydanında da bunu bir daha sübut elədi, göstərdi öz qəhrəmanlığını. Hər birimizə bir qəhrəmanlıq nümunəsi göstərirdi bir komandir kimi. Polkovnik Ələkbərovun vətən müharibəsi qəhrəmanı olması bizim üçün çox qürur vericidir. Çünki vətən müharibəsinin ilk günündən, qeyd elədiyim kimi Hadrut istiqamətindən başlayaraq, Cəbrayıl, Xudafərin, Zəngilan şəhəri və ətraf ərazilərinin işğaldan azad olunmasında bütün tapşırıqların icra olunmasına Polkovnik Ələkbərovun tabiəsində yerinə yetirmişik. Ümumiyyətlə gördüyümüz işlə bütün yoldaşlarımızla fəxr edirik. Şəhidlərimizə Allahdan rəhmət diləyirik. Qəhrəmanlarımızla həmişə qürur duymuşuq. Cənab Polkovnik Ələkbərov Babək kimi bir qəhrəmanla həm birlikdə xidmət etməklə, həm də onu tanımaqdan həqiqətən qürurluyam. Deyirlər ki, bu tanıyırsam Polkovnik Ələkbərov və mən deyirəm ki, Polkovnik Ələkbərov tanıyıram. O bizim vətən müharibəsi qəhrəmanımızdır. 9 il bu insanla bir yerdə çiyin-çiyinə xidmət etmişəm. Vətən müharibəsində bir yerdə iştirak etmişik və bir çox uğurlu tapşırıqların icrasında bir yerdə olmuşuq.